Mahir, 4 qol vurmusan milli komandada. Xatırlayırıq. Qazaxıstan millisinə vurduğun Penaltıdan. qolu xatırlayırıq, penaltidən. Amma mənə görə ən yaxşı qolun Şimali İrlandiya millisinə vurduğun cərimə zərbəsi qolu. Ən çox o doğma bildim, hələ o İrlandiya ilə oyunda idi. Həmin vaxt Rəşad da gəldi, sözün açığı, iştirafa. Yadımızdadır. Hə, Rəşad dedim ki, Rəşad. Həmin vaxtı qurbanlıq idi. Özü, Qurbanlıq bayramı Həmin idi. zamanda oturmuşdum da, yadımda. Səhər səhər idi. Mən səhər səhər, səhər səhər saat 6 eşidirdi, durdum ayağa. Biz də aeroportda oteldə qaldıq. Sheratonda. Sheratonda. Durdum ayağa, şey dedim ki, Araza dedim, dur. Qaç aradım, dur gedəm şeyə, bir mövsüm ağaya gedək. Həm sübh namazını qılaq, həm də orada tapşırmışam, orada qoyun satan var. Qurban kəsin. Hə, qurban kəsim elə oradan da o ki bu ilə oturduq, getdik, gəldim bir mövsüm ağaya. Orada sübh namazını qıldıq. O ki qaydanda qoyunumu şey elədim. Elə bil ki mən qoyunu götürdülər, apardılar. Bir mövsüm ağada yer var da, elə bir orada kəsmək. Orada kəsdilər, o ki doğratdırdım, elədim. Oradan çıxanda götürdüm, oradan şey otel şeyə gələnə kimi aeroportuna payladım hamısını o süpürgəsiz qadınlara. İndi bilmirəm, qurban Allaha, həmən günü Qəbul olub da qurban. Bilmirəm. Nazu qəbul. Qurbanım qəbul. Dərhal qəbul oldu. Qurban, hə, hə, qəbul olmadı. O şey Keçdi. Yaşıl bir dəqiqə. Gəldim Rəşad, dedim Rəşad, ürəyimə damır. Sən getginə mən oşum. Mənim günüm. Hər gün mənim günüm deyə. Səhər səhər də vermişəm də. Ruzu bərəkəti vermişəm. O iş mənə qoydum eləsə gördüm ki, qapçı, dedim yaxındır yanım. Qoy elə bilsin ki, şeyin üstündən atacaq. Özə məsafə də yaxın idi. Ha. Hə, dedim ha, uzaqlaşsam, ha bu deyəcək ki, şeylə. Ona görə özüm də yaxın dayandım, belə göstərim ki, şeyin üstündən Stenkanın atacaq. üstündən Hə, yerindən atacaq bir vurdu. yana. Stenkanın üstündən atacağam. Orada. Hə, orada göstərdim, gördüm ki, bu şağda bunun niyyəti buradır. Dedim elə bu dayandığı yerə vurum. O da udaçın alındı elə. Elə getdim, mən də yıxıldım, bir dedim Kamran gəlir. Qaça qaça gəlcə. Ara o epizodlara aparmışıq, aparmışıq. Aparmışıq ha. Maşallah. Onda da oradan oyunda da yaxşı oynamışdın. Mən onda zamendaydım, oynamırdım mən onda, qıraqdan baxırdım. Amma Sonra Rusiya ilə oyunumuz bayağı yaxşı alındı burada. Mən qaldırdım Vaqif Elə baş. bax onu deyəcəkdim. Sənin Sənin ən şəhərçə var. Ən yadda qalan ötürmə, mövzular ötürmə məncə həmin oyundadır. O Razdivalkadan verdin ey Vaqifə. O nə onu da ötürmə verməyi idi. bacarmaq lazımdır.